Hər vaxtınız xeyir. Uşaqlar cəmiyyətimizin ən həssas kateqoriyası hesab olunur. Bu səbəbdən də onlara diqqət və qayğı ilə yanaşmalıyıq və bir uşağın istər şəxsiyyət kimi formalaşması, istər layiqli bir vətəndaş kimi formalaşmasına yardım etmək, onların hüquqlarına hörmətlə yanaşmaq, bu hüquqları qorumaq təbii ki bizim hər birimizin borcudur. Siz çıxışa doğrudasınız. Uşaq əməyinin istismarı. Uşaqlar ölkənin gələcəyidir və onlara qayğı ilə yanaşılmalı. Sağlam böyüməsi, layiqli vətəndaş kimi yetişməsi üçün hər kəs üzərinə düşən məsuliyyəti dərk etməlidir. Əfsuslar olsun ki, bəzi uşaqların hüquqları pozulur. Əməyi istismar olunur. Təhsildən məhrum edilir. Bir sözlə, fiziki mənəvi inkişafına zərbə vurulur. Uşaq əməyinin istismarı dünyanı narahat edən problemlərdən biridir. Ölkəmizdə uşaqlar hansı yaşdan etibarən əməyə cəlb oluna bilər? İstehsalatın hansı sahələrində uşaq əməyindən istifadə qəti qadağandır? Hörmətli tamaşaçılar, mən ilk növbədə sizə studiyamızın qonaqlarını təqdim etmək istəyərdim. Seymur Məmmədov, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquqi Təminat Şöbəsinin müdür müavini, Nurlan Əliyev, Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin əməkdaşı, Rüfət Əliyev, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin Hüquq Şöbəsinin müdiri, Səkinə Babayeva, Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası İdarə Heyətinin sədri, Mayıs Əliyev, Sosial Hüquqların Araşdırılması İctimai Birliyinin sədri, Bakı Dövlət Universitetinin professoru və Şəbnəm Cəfərova, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Uşaq Məsələləri Şöbəsinin məsləhətçisi. Hər birinizi salamlayıram studiyamızda. Mövzumuz olduqca aktual bir mövzudur və biz bilirik ki, uşaq əməyinin istismarına qarşı mübarizə ilə bağlı Azərbaycanda çox fəal bir dövlət siyasəti həyata keçirilir və istər dövlət qurumları, istərsə də İctimai təşkilatlar paralel olaraq müəyyən tədbirlər həyata keçirirlər. Amma söhbətimizə başlamazdan öncə mən təbii ki, istərdim ki, biz ümumi bir mənzərəyə nəzər salaq. Onu qiymətləndirək, dəyərləndirək. Yəni, bugün Azərbaycanda uşaq əməyinin istismarı ilə bağlı vəziyyət necədir? Və məhz bu, misal üçün, vəziyyətdən irəli gələrək, mənzərədən irəli gələrək, hansı tədbirlər həyata keçirilir? Və Seymur bəy, mən istəyərdim ilk növbədə sizinlə başlayaq söhbətə. Təşəkkür edirəm. Qaldırılan məsələ çox aktual bir məsələdir. Nəzərə alsaq ki, dünyada deməli, uşaq əməyi ilə bağlı statistikaya nəzər salsaq, bu göstərici 200 milyondan bir qədər artıqdır və 123 milyon deməli, uşaq əməyi ilə bağlı 123 milyon nəfər, yəni oğlanların payına, bunun 93 milyonu qızların payına düşür. Amma Azərbaycan prizmasından bu məsələyə baxsaq, bu göstərici çox aşağı təşkil edir. Belə ki, bunun aşağı təşkil edilməsinin səbəbi Azərbaycanda mövcud olan hüquqi bazanın və beynəlxalq deməli, öhdəliklərin yerinə yetirilməsidir ki, bu istiqamətdə Azərbaycan tərəfindən deməli, Beynəlxalq Əmək Təşkilatının bir çox konvensiyaları ratifikasiya edilmişdir ki, buna misal olaraq Beynəlxalq Əmək Təşkilatının 182 sayılı konvensiyası, 92 105 sayılı konvensiyasını misal göstərmək olar ki, bunların içində ən aparıcısı deməli, uşaq əməyinin qadağan olunmasının formaları ilə bağlı konvensiyadır ki, bu həmin konvensiyanın deməli, müddəasında uşaq əməyinin qadağan olunmasını göstərən hallar nəzərdə tutulub və bu da çox yaxşı bir haldır ki, insanları məlumatlandırmaq üçün yəni, uşaq əməyinin qadağan olunması formaları deyəndə nələr nəzərdə tutulur, onlara nəzər yetirsək görərik ki, burada əsas məsələ köləliyin bütün növlərindən söhbət gedir, məcburi əmək, icbari əmək, deməli, digər formada uşaqların silahlı münaqişələrə cəlb edilməsi və onlardan icbari olaraq istifadə edilməsi, eyni zamanda uşaq pornoqrafiyası və digər bu cür negativ faktorlar uşaq əməyinin məcmusu kimi qiymətləndirilir və bundan, bununla yanaşı deməli, Konstitusiyamızın 17-ci maddəsində də deməli, uşaq əməyinə cəlb edilməməyinə bağlı 15 yaş deməli, 15 yaşdan aşağı məsələ Konstitusiya kimi Konstitusiya norması kimi qoyulmuşdur və bu uşaq hüquqları haqqında qanunun 24-cü maddəsində də öz əksini tapmışdır. Ümumiyyətcə, əmək məcəlləsinə nəzər salsaq, ölkə üzrə
uşağın əməyə cəlb edilməsi yaşı 15 yaş müəyyən edilmişdir. Yəni rəsmi olaraq yaş həddi 15 yaşdır, bəli, düzdür? Bəli, 15 yaş müəyyən edilmişdir və həmin əmək məcəlləsinin tələblərinə əsasən 15 yaşdan 18 yaşa dək uşaqların əməyə cəlb edilməsi valideynlərinin razılığı ilə həyata keçirilir və həmin bu yaş çərçivəsində olan uşaqlara bir çox deməli, qanunvericilik bir çox imkanlar yaratmışdır. Onların əmək hüququ, demək, məzuniyyət hüququndan, əmək şəraiti şərtlərindən istifadə eləməklə və ən yaxşı yəni bariz nümunələrdən biri kimi onu deyə bilərəm ki, Əmək Məcəlləsinin 91-ci maddəsində qeyd olunmuşdur ki, deməli, 15-18 yaş uşaqlar üçün iş saatları müəyyən olunub. Bu, 16 yaşa dək uşaqlar üçün deməli, həftədə 24 saatdan və 15 yaşdan 16 yaşdan 18 yaşa dək uşaqlar üçün həftədə 36 saatdan artıq olmamaq şərti ilə müəyyən edilmişdir. Aydın, Seymur bəy, biz o bəzi incə məqamlara gələcək, yenə toxunacaq. Rüfət bəy, baxın, indi biz danışdıq, mənzərəyə nəzər saldıq. Ümumilikdə Azərbaycan üçün, misal üçün, uşaq əməyinin istismarının kökündə və səbəb, hansı səbəblər durur? Bax, buna bir aydınlıq gətirərdik, zəhmət deyilsin. Təşəkkür edirəm. Uşaq əməyinin istismarının kökünə diqqət diniyyəti getirsək, əslində bu çox geniş bir mövzudur. Bəli. Bu mövzuya həm uşaq əməyindən və uşaq əməyinin istismarından istifadə edən şəxslərin həm onların nisbətən hüquqi biliklərinin, qanunvericilikdən kifayət qədər məlumatların olmaması öz əksini tapır. Belə ki, şəxslər uşaq əməyindən istifadə edirlər, işlərə cəlb edirlər. Lakin həmin şəxslərlə, deyək ki, əmək müqaviləsi bağlamırlar. Və yaxud müəyyən ailələr öz şəxsi təsərrüfatlarında uşaq əməyindən istifadə edirlər. Deyək ki, hər hansı bir ailə, bir kiçik bir mağazası var, öz uşağını, oğlunu, qızını işə cəlb eləyir. Amma həmin adamlarla əmək müqaviləsi bağlamır. Həmin şəxslərlə də, uşaqlarla da əmək müqaviləsi bağlanmadıqda, onların əmək qanunvericiliyi onlara verdiyi hüquqlarda məhrum olunurlar onlar. Onlar əmək haqqı almaq hüququna məhrum olunurlar. Onlar məzuniyyətdən istifadə etmək hüququna məhrum olunurlar. Onlar gələcəkdə pensiya yaşına çatdıqda, onlar üçün ödənilməli olan məcburi dövlət sosial sığorta ödənişlərindən məhrum olunurlar. Bütün bu hallar uşaq əməyinin istismarına gətirib çıxardır. Bildiyiniz kimi dövlət əmək müfəttişliyi xidməti əmək qanunvericiliyinə dövlət nəzarətini həyata keçirir. Bu kimi halların müəyyən olunması xidmətin əsas vəzifələrindən biridir. Məlum olduğu kimi, 2015-ci ildən itibarən sahibkarlıq sahəsində yoxlamaların dayandırılması haqqında qanun qəbul olunmuşdur və 2023-cü ilin yanvarın 1-nə kimi qeyd olunan yoxlamalar dayandırılmışdır. Bununla əlaqədar olaraq xidmət yerlərdə, yəni iş yerlərində yoxlamaların aparılmasını və bu halların müəyyən edilməsini həyata keçirə bilmir. Lakin buna baxmayaraq, digər dövlət orqanlarından, o cümlədən Daxili İşlər Nazirliyi və prokurorluq orqanlarından daxil olmuş məlumatlar əsasında müvafiq araşdırmalar aparılır. Eyni zamanda vətəndaşların müraciəti haqqında qanun əsasında, vətəndaşların müraciəti əsasında araşdırmalar aparılır. Əgər uşaqların və digər şəxslərin, o cümlədən uşaqların hüquqlarının pozulması halları müəyyən olduqda, əmək qanunvericiliyinin tələblərinin pozulması halları müəyyən olduqda, müvafiq olaraq inzibati xəta haqqında iş üzrə icraat başlanılır və təqsirkar şəxs barəsində müvafiq tədbirlər görülür. Bu tədbirlər gələcəkdə bu kimi halların qarşısına alınması məqsədi daşıyır. Yəni, işə götürəni, uşaq əməyindən istifadə edən şəxsləri, pozuntuya yol vermiş şəxsləri bir növ islah etmək məqsədi ilə və gələcəkdə bu cür pozuntuların qarşısını almaq məqsədini daşıyır. Aydındır. Bizim sırada video materialımız var. Gəlin, birlikdə sujetimizi izləyək, sonra yenidən müzakirəmizə qayıdarıq. Diqqət monitora. Uşaqların məcburi əməyə cəlb olunması və onların əməyinin istismar edilməsi müasir dünyanı narahat edən aktual problemlərdən biridir. Uşaq hüquqları sahəsində Birləşmiş Millətlər Təşkilatının Uşaq Hüquqları haqqında konvensiyasına, uşaqların yaşaması, müdafiəsi və inkişafının təmin edilməsi haqqında Ümumdünya bəyannaməsinə və s. sənədlərə qoşulan və bu sənədlərdən irəli gələn mütərəqqi beynəlxalq normalar əsasında milli qanunvericilik bazasını formalaşdıran Azərbaycan eyni zamanda beynəlxalq
Əmək Təşkilatının işə qəbul etmək üçün minimum yaş həddi haqqında, uşaq əməyinin ən pis formalarının qadağan edilməsinə və onların aradan qaldırılması üçün təcili tədbirlərə dair konvensiyalarını ratifikasiya edib. Azərbaycan qanunvericiliyində uşaqların yaşına, səhhətinə, ümumi təhsil və peşə hazırlığı səviyyəsinə uyğun olaraq əmək hüququnun olması göstərilir. Lakin uşaqların həyat və sağlamlığına, onların mənəviyyatına təhlükə törədə biləcək fəaliyyətə cəlb edilmələri qadağan edilir. Azərbaycan Respublikası Konstitusiyasına və Əmək Qanunvericiliyinə əsasən uşaqların işə qəbul edilməsi üçün minimum yaş həddi 15 yaş müəyyən edilib. 15 yaşına çatmış hər bir şəxs işçi kimi əmək müqaviləsinin tərəfi ola bilər. 15 yaşına çatmamış şəxslərlə bağlanılan əmək müqaviləsi isə etibarsız sayılır və belə müqaviləni bağlayan, işə götürən Əmək Məcəlləsinə uyğun olaraq inzibati məsuliyyətə cəlb edilir. 15 yaşından 18 yaşına dək olan şəxslərlə əmək müqaviləsi bağlanarkən, onların valideynlərindən və ya övladlığa götürənlərdən, qəyyumlarından birinin və yaxud qanunla onları əvəz edən şəxslərin yazılı razılığı alınmalıdır. Yaşı 18-dən az olan şəxslərin az yaşlı olduğuna və ya əmək vərdişlərinin yaxud peşəkarlıq səviyyəsinin aşağı olmasına görə işə qəbulundan imtina edilə bilməz. Həmçinin qanunvericilikdə göstərilir ki, əmək şəraiti ağır, zərərli olan iş yerlərində, habelə yeraltı tunellərdə, şaxtalarda və digər yeraltı işlərdə əxlaqi kamilliyinə mənfi təsir göstərən toksik preparatların istehsalı, daşınması, satışı və saxlanılması işlərində həyatına, sağlamlığına və ya mənəviyyatına təhlükə törədə bilən digər işlərdə yaşı 18-dən az olan şəxslərin əməyinin tətbiq edilməsi qadağandır. İcbari ümumi orta təhsil haqqında qanunvericiliyin şamil edildiyi yaşı 18-dən az olan şəxslərin bu təhsilini tam həcmdə almaq imkanından məhrum edə bilən işlərə götürülməsi də qanunla qadağan edilib. Uşaq əməyindən qanunvericiliyin tələblərinə uyğun istifadə cəmiyyətin hər bir fərdinin həssaslıqla yanaşaraq diqqətdə saxlamalı olduğu bir sahədir. Çünki uşaqlar bəşəriyyətin gələcəyidir və bu gələcəyin düzgün təməllər üzərində qurulması bizim məsuliyyətimizdir. Biz birlikdə sürjetimizi izlədik. Mayıs müəllim, mən bir mütəxəssis kimi, bax, sizin fikrinizi də bilmək istəyərdim bu mövzu ilə bağlı. Təşəkkür edirəm. Mən Ürfət müəllimə verilmiş sualdan başlamaq istəyirəm səbəblərlə bağlı. Bir məqamı doğru vurguladı, hüquq mədəniyyətin aşağı olması və sahibkarların işə cəlb edən iş adamlarının bu qanunverici ilə bağlı məlumatının az olmaması. Ancaq digər səbəblər isə iqtisadi və sosial səbəblərdir. Bilirsiniz ki, daha çox yoxsul ailələrdən olan uşaqlar bu kimi istismara məruz qalırlar və bu dünyada olan statistika bunu özündə əks etdirir. Bilirsiniz ki, ən çox uşaq istismarına məruz qalan Afrika ölkələridir və orada 19%-dir və bu 70 milyondan çox uşağı özündə əhatə edir, daha çox statistik baxımda və onlar daha çox plantasiyalarda, hətta bizim ən gündəli istifadə etdiyimiz o məşhur brendlərin, kofelərin və s. onların plantasiyalarında uşaq əməyindən daha çox istifadə edirlər, çünki bu ən ucuz əməkdir. Və ikinci səbəblərdən biri bu yoxsulluq və sosial-iqtisadi faktorlarla yanaşı, eyni zamanda uşaq əməyi ilə bağlı olan stereotiplərdir. Çünki belə deyirlər ki, mən də 8 yaşından başlamışam işləməyə, mən belə eləmişəm, o vaxtı belə olub, indi də belə olmalıdır, uşaq belə olmalıdır. Ancaq bilirsiniz də, bu zamanla bu məsələlər tam fərqli olurlar və uzun müddət bilirsiniz, burada bir məsələyə fikir vermək lazımdır ki, çoxuşaqlı ailələr və az daha 2 və 3 uşağı modeli olan ailələrdən gedir. Təbii ki, onlar daha çox təhsilə üstünlük verirlər. Çünki biz əməyi, əmək hüququnu təhsil hüququndan kənarda heç cür eləyə bilmərik. Çünki icbari təhsil Azərbaycanda məcburidir. Uşaq mütləq və hətta qanunvericinin də tələbi ondan ibarətdir ki, 15 yaşdan sonra uşağı işə cəlb edən sahibkarlar onu ilə cəlb etməlidirlər ki, onlar təhsildən yayınmasınlar, onlar təhsildən yararlansınlar. Çünki insanın təhsilinin olmaması gələcəkdə məşğulluğunda çox ciddi problemlər yaradır. Ona görə də yəni, bu məsələlər çox ciddi məsələlərdən biridir. Amma biz, misal üçün, bəzi regionlarımızda, rayonlarımızda hansı məqam müşahidə edirik? Misal üçün, valideynlər övladına kənd təsərrüfat işləri cəlb edirlər. Bəli, daha çox 71% bu kənd təsərrüfatındadır, sonra xidmət sektorunda. Bu məqamda, axı, Mayıs müəllim, istər-istəməz bir çox ailələr var ki, hansılar ki, məhz təhsildən yayındırır uşağını. Təhsildən yayınmaq da daha belə deyək də, qəliz bir nəticələrə gətirib çıxarır. Uşağın sosiallaşması var mı?
cəmiyyətə inteqrasiyası varmı? Yəni bunların hamısı artıq avtomatik olaraq zəncirvari pozulmuş olur. Burada uşaq hüquqları müdafiəsi mexanizmləri işə düşməlidir. Yəni biz bundan bu uşaq əməyinin istismarıyla bağlı institusional mübarizə aparmalı. Bunu təhsil də eləməlidir. Məktəb maraqlanmalıdır ki, uşaq təhsildə olula, niyə gəlmədi ora. Baxın, əvvəllər uşağın təhsildən yayındırmasıyla bağlı valideynin inzibati məsuliyyətini özündə nəzərdə tutan inzibati xətalar məcəlləsində müddəa vardı. Hal-hazırda o müddəa yoxdur. Ən azı heç olmasa insanlar qanunun qorxusundan uşağını məcbur edilər məktəbə göndərmək. İndi o müddəa yox olmadığına görə də valideynlər hesab edirlər ki, uşaq kənd təsərrüfatında mənə kömək eləsələr daha yaxşı olar, nəinki onun təhsil alması. Bu razıyam, bu çox ciddi problem məsələlərdən biridir və ən çox da kənd təsərrüfatı və xidmət sektorunda, baxın, regionlarda bu daha çox büruzə verilir. Görünür, Rüfət mənim də o məsələnin vurğadakı sahibkarlıq fəaliyyətinin, yoxlamaların qadağan edilməsində bağlı daha çox sui-istifadə halları mümkündür. Bəsim, çünki bunlar özləri birbaşa müdaxilə edə bilmirlər. Ancaq sahibkarlar da bundan istifadə edirlər, əmək müqaviləsi bağlamadan 15 yaşdan aşağı olan uşaqları gətirirlər, o ofisant, süfrəçi qismində işə cəlb edirlər. Mən özüm də soruşuram və bu soruşanda neçə yaşım var? 13 yaşı var. Ancaq o yurda işləyir və belə problemlər olur mövcud. Mən bilirəm ki, Səkinə xanımın bir balaca bu mövzuya baxışı fərqlidir. Misal üçün, biz indi danışdıq, valideynlər müəyyən əməyə cəlb edirlər uşaqlarını. Amma misal üçün, elə müəssisələr var ki, valideyn orada çalışır və düşünür ki, bu sənəti, bu peşəni övladıma da, misal üçün, öyrədim ki, sabah gələcək üçün ailə saxlayacaq, sabah gələcəkdə, misal üçün, o ailəyə müəyyən dərəcədə qatqısı olmalıdır və ya ailəni dolandırmalıdır. Amma indi bir məqam da var, Səkinə xanım. Misal üçün, bəzi məktəblilər peşə vərdişlərini onlarda əmələ gətirmək üçün təcrübə dərsləri keçirilir. Bax, burada onda o neçə yaşından bu başlaya bilər, bu təcrübə dərsləri. Eyni zamanda onlara hansı təminatlar və hansı güzəştlər həyata keçirilir? Buyurun. Təşəkkür edirəm. Artıq mənim tərəf müqavilərim çox gözəl yanaşmalar etdilər. Ümumiyyətlə, belə götürəndə biz sujetdən də gördük ki, sahibkarlıq mühitindən yox, daha çox ailə təsərrüfatlarının inkişafında uşaqların hansı ki fiziki olaraq əməyə cəlb edilməsini görürük. Dünyada bayaq dediyimiz kimi, bizim ölkəyə şükürlər olsun ki, bu hallar baş vermir. Ancaq elə Avropanın göbəyində belə gəzdiyimiz zaman uşaqların necə fiziki əməyə cəlb olunduqlarını görürük. Lakin bura hansı mexanizmlər gətirilməlidir, sualım mənə versəniz. Bəli. Mənə elə gəlir ki, burada ailə institutda, daha çox ailə institutlarında şuur altı mexanizmlər dəyişməlidir. Siz gözəl qeyd etdiniz ki, burada əməklə eyni zamanda təcrübə mübadiləsinin gələcəyə yönəlik peşələrə təsirindən ediriksə, əlbət ki, 5 yaşında, 7 yaşında uşaqları əməyə cəlb etmək bunun özü cinayətdir, başa düşürük. Amma bayaq da söhbət etdiyimiz kimi Səməd Vurğunun 26-lar şeiri var idi, orada qısa bir məqam var idi. Deyir, oturmuş palanın üstündə hambal, dincəlmək istəyir, o da azacıq uzun bir şeirdir, sonunda gətirir, çıxardır ki, ehtiyac qul edir qəhrəmanı da. Yəni, bəzən görürsən ki, valideynlər də yəqin ki, o qədər çıxılmaz haldadır ki, artıq bu sosial məsələlərə girir. Burada sahibkarlıqdan söhbət gedə bilməz. Amma hər şeydə sahibkarlığa yüklənmək olmaz. Çünki sahibkarlar özlərinin bir çoxları istəməz ki, cəzalarla üzləşsin və bizim ölkədə də bilirsiniz ki, ən böyük cərimələr sahibkarlığa yüklənir. Ona görə də mən düşünmürəm ki, böyük bir zavod fabriklərdə və ya başqa yerlərdə bu hal baş verir. Lakin fabrikatorlar və ya sənayədə olan insanlar özləri axtarırlar və peşədən gəlmə, əməkdən gəlmə insanların daha yetişdirilərək gələcək dövrdə Azərbaycanın iqtisadiyyatında böyük dəyişikliklərə səbəb olacağı bunu qeyd edirik. Bu, müxtəlif hallarla, bələdiyyələrlə bərabər olaraq, hansı ki, ərazilərdə olan məktəblərlə, eyni zamanda agentliklərlə, təhsil agentliklə bərabər olaraq, bu universitetlərlə və hətta bizim 4 dənə belə layihəmiz olmuşdu, ideyadan biznesə, biznesdən kariyeriyə deyə belə bir layihələrimiz var ki, burada ancaq və ancaq qanunlar çərçivəsində seçdiyi peşələr. Bu da
psixoloji amillərə bağlanmalıdır. Valideyn yanında gəlməlidir, qısa müddətdə olaraq bir müəssisə turları olmalıdır, özü seçməlidir. Seçdikdən sonra isə uzun-uzadı 3 il müddətinə texniki peşə məktəblərində deyil. Bəzən görürsən ki, elə Mayıs müəllimində dediyi kimi qanun çərçivəsində buna icazə verilir. Bizim Rüfət müəllim də bunu qeyd etdi, Seymur müəllim də ki, 16 yaşın, 15 yaşından başlayaraq müxtəlif kateqoriyalarda bunları əməyə cəlb etmək kimi məsələlərdə biz də öz gücümüzü göstərməliyik, insanlarla danışıqlar, təbliğatı daha çox genişləndirməliyik. Digər bir məsələni də sizə qeyd etmək istəyirəm ki, ilk öncə təbliğat gəlməlidir, ondan sonra kateqoriləşmə, standartlaşma da, yəni ondan sonra isə digər mərhələdə yeni sahələrin inkişafında böyünlərin açılması. Bəzən valideynlər də regionlarda o ki, biz deyirik 70% hansı ki, əməyə cəlb olunur. Bunun əksəriyyəti, onlar öhdəliklər götürürlər, əvvəl iş yerləri, avadanlıqları alırlar. Lakin heç bir özlərinin belə resursları yoxdur. Məcbur olurlar, ailə üzvlərini ora cəlb eləyirlər. Aha. Və bunları da heç kəs, hələ ki bizdə o institutlar yəqin ki, digər bir tərəfdən hansı ki qadağalar qoyulub ki, gedib yoxlamaların açılması, digər məsələlər və korporativ metodlar artıq Azərbaycanda hələ ki inkişaf eləməyib. Kreativ sənayelər var, hansı ki bu sənayeləşmələrin gələcəkdə daha çox töhfə verəcək. Bu evdə valideynlər bu kiçik əl işlərində uşaqların istifadə eləyirlər, uşaqlar narazı qalırlar, sonra əməyə yönəlmirlər. Biz bunları, bu meyilləri görürük. Ona görə də bəzən görürsən ki, valideynlər tərəfindən bizə gələndə ki, bizim mən özüm eyni zamanda sahibkaram və digər sahibkarlardan da bu hansı ki topladığımız bir çox araşdırmalar var ki, bunlar öz müəssisələrində bəzən görürsən ki, şəxsi olaraq bir 10 valideyn yığışır, müraciət eləyir. Onlara günün sonunda bir saat müddətində icazə verilir ki, sahələri gəzərək seçsinlər. Seçdikdən sonra isə bir saat müddətində onlara icazələr verilir ki, psixi hazırlıqları yoxlanılsın əvvəlcə, meyillər yönəldilsin, ondan sonra isə peşələr öyrədilsin. Məsələn də qardaş Türkiyədə görsəniz və ya Koreyada bizim belə təcrübələrimiz var. Çinin özündə, Yaponiyanın özündə bilirsiniz ki. Məsələn, Türkiyə təcrübəsi bizə nələri göstərir? Bax, istəyərdim buna bir toxunasın. Mən Türkiyə və Yaponiya təcrübəsindən kiçik bir misalları sizədir. 13 yaşında, məsələn, valideyn görür ki, artıq bu sahə seçmək istəyir, peşə seçmək istəyir. Gətirir ustasının yanına qoyur. Bu bizdə mentor sözü. Yəni, mentorlar bizdə seçilmir. Bilirsiniz ki, hər kəsən sadəcə olaraq öz övladını mütləq həkim, müəllim, müxtəlif sahədə deputat görmək istəyir. Ən çox da son zamanlar oğlanlarımızın mənim apardığım hansı ki araşdırmalar nəticəsində görsə polis, polisdə işləmək həvəsləri daha çox artıb və buna görə də valideyn də özləri yönəltmələr verir. İnsanlar öz peşələrini seçəndə onu sevgi ilə yanaşır və bu çox gözəl töhfələr həm özü üçün, həm cümlə. Valideynlər bəzən qəbullanmırlar. Misal üçün, övladın elmə meyili yoxdur, potensialı yoxdur. Bu övlad, misal üçün, peşəyə, hər hansı bir peşəyə daha yaxşı yönəmi, daha güclü yönəmi var və məhz o peşəyə də geçsə, üzə o tərəfə geçsə, yəni o daha yaxşı qənaətbəxş nəticələr verə bilər, həm özü üçün bir şəxsiyyət kimi formalaşıb təsdiqləməsi üçün, həm də ailəsi üçün, həm də cəmiyyət üçün. Yəni onun xeyri daha çox olar. Buyurun, Səkinə xanım. Son zamanların bilirsiniz ki, bu elə mentorların olması, yəni bizdə ekspertlər var, hansı ki, bunlar tamamilə yaşa görə tamam kənarlaşdırırlar. Başqa ölkələrdə, Almaniya olsun, Türkiyə olsun, belə deyil. Onların xüsusi olaraq asosiasiyalarda birləşdirirlər, qeyri-hökumət təşkilatlarında birləşələr və onlar müxtəlif sahələrə sahəvi yönəldirirlər. Və bu peşə bacarıqlarının artırılmasında onlardan çox gözəl istifadələr var. Bunların Azərbaycana gətirilməsi çox vacibdir. Digər məsələdə isə, məsələn, 13 yaşından qoyur, peşə seçiminə görə doğru öz mentorunu seçir və bu peşəni davam etdirir. Bu da gözəl bir təcrübədir. Aynen. Digər, məsələn, Yaponiya baxanda son illərin trendi olaraq evlərdən oturub işləmə metodu, ERP sistemləri hazırlanır, 5 yaşı, 7 yaşından uşaqlar götürülür və bunlar öyrədilir və çox gözəl nəticə. Necə olur ki, 13 yaşında, 9 yaşında, məsələn də qlobal olan bir oyunlar icad eləyən uşaq satır milyonlar qazanır, onda uşaq əməyi olmur. Amma məsələn də fiziksəl olaraq hər hansı bir kiçik
yaşda bunlar kateqorilənməlidir məncə və bunlar fiziksel olarak ayrı bir şeydir, istismardır bu. Bəli. Ancaq peşə yönümlü dediyimiz kimi 12, 14, yani biz, 16 biz o bəli. İstismarın fərqi nədədir? Bəzən bax bunu anlamırlar insanlar. Yəni o fərqi görmək lazımdır. Mən bu biz bu məqama mütləq toxunacaq Şəbnəm xanım. Ümumiyyətlə mən bir məqama da toxunmaq istəyirəm. Misal üçün o ailələrdə ki çox erkən yaşda uşaqlar əməyə cəlb olunurlar. İndi biz istismardan danışırıq. Gəlin bax istismar məqamına toxunaq. Bu zaman uşaqların sosiallaşması, onların cəmiyyətə inteqrasiyası, bax bu istiqamətdə problemlər yaranır mı? Bu bir problemə səbəb olur mu? Digər tərəfdə uşaq tez bir erkən bir vaxtdan belə deyək, əməyə cəlb olunursa və qazanc artıq qazanc nə deməkdir? Bunu bilirsə, valideyn övlad arasında münasibətlərə təsir edirmi bu? Buna istəyərdim aydınlıq gətirəsiniz. Təşəkkür edirəm suala görə. Təbii ki, müəyyən təsirləri var. Yəni ki, təsirsiz olması deyilməsi düzgün deyil. Biz əgər gündəlik olaraq bəzən bu hallarla rastlaşırıq, uşaqlar olur və danışanda ki, nəyə görə bu uşaq burada işləyir? Valideyn əvvəl gizlədir situasiyanı ki, yox belə deyil və sonradan üstü açılır ki, uşaq işləyir hansısa bir yerdə. Və heç vaxt valideyn gedib özünə maraqlanmayıb ki, uşaq nə işlə məşğuldur orada. Xırda paketləmələr kimi deyir ki, mən paketləməyə məsəl üçün kömək edirəm. Amma o işin nə qədər ağır olduğunu valideyn belə öz təsəvvüründə canlandıra bilmir. Təbii ki, uşaq artıq öz pulunu qazandığına görə, özünü maddi cəhətdən təmin elədiyinə görə və hətta da bildirirlər ki, biz evə də maddi yardım göstəririk. Və bilirsiniz, bu artıq ailə daxilində münasibətdə bir gərginliyə gətirib çıxarır. Və elə bir həddə olur ki, ana öz övladına nəsə bir nəsihət eləyə bilmir. Çünki övlad onun qarşısına konkret olaraq bir bariyerlər qoyur və bunun aşılması problemi var. Təbii ki, bunu biz hansı ailələrdə müşahidə edirik? O əsas məsələdir ki, bəzən natamam ailələrdə olur, daha çox zorakılığa məruz qalmış ailələrdə olur uşaqlar ki, bəzən heç bir maddiyyat eləmək istəmir, ailə dəstək göstərmək istəmir, yaxud da müəyyən belə deyək, ailədə valideynləri xəstə olan uşaqlar bunu özlərinə bir borç kimi bilib bu işlərlə məşğul olurlar. Təbii ki, bunun əks təsirləri də var, təhsildən yayınma. Ən mühüm bir problem odur ki, uşaqlar təhsildən yayınma halları olur. Bəli. Bunun üzərində daha çox fokuslanma olur ki, uşağın oradan, həm o uşağın o iş mühitində düşdüyü kollektiv önəmlidir. Hansı bir kollektivdə o uşaq işləyir, onun o psixologiyasına aldığı təsirlər, eyni zamanda təhsildən yayınması. Ki, bu məsələlər əsasən müzakirə obyektinə çevrilir. Aydındır. Nurlan bəy, baxın, məhz uşaq əməyinin istismarı ilə bağlı müraciətlər çox olur mu? Bu müraciətlər belə təsdiqlənirsə fakt olaraq, hansı, misal üçün, tədbirlər həyata keçirilir? Məhz hüquq mühafizə orqanları tərəfindən bunu bilmək istəyərdik. Ümumiyyətlə, az yaşlılar və yetkinliyi yaşına çatmayan şəxslərlə bağlı nəzarət, profilaktik tədbirlər daxili işlər orqanları tərəfindən daim diqqət mərkəzində saxlanılır və nəzərinizi çatdıraq ki, polis əməkdaşları tərəfindən cari ilin müvafiq dövrü ərzində 610 belə nəzarət tədbiri həyata keçirilib və bu tədbirlər nəticəsində 665 fakt dilənçilik və avaralığa sövq etməklə bağlı aşkarlanıb və onlardan 103 fakt, yəni həmin şəxslərlə bağlı fərdi profilaktiki iş aparılır. Və nəzərinizi çatdıraq ki, keçirilən tədbirlər nəticəsində qeyd etdiyim kimi 2022-ci ilin müvafiq dövrü ərzində 25 valideyn barəsində protokol tərtib olunub. Və 309 da doğrusu uşaq barədə, yəni yetkinliyi yaşına çatmayan və az yaşlı barədə toplanmış materiallar müvafiq dövlət orqanlarına göndərilib və 210 uşaq barədə bu toplanmış materiallar əsasında iş, məsələ qaldırılıb. Və nəzərinizə çatdıraq, bayaq da siz vurguladınız ki, bəzi hallarda uşaqların təhsildən yayınma faktı olur. Bəli, statistika onu göstərir ki, cari ilin müvafiq dövrü ərzində 878 belə fakt aşkarlanıb və 558 uşaq təzdən, yenidən o təhsilə yönəldilib və digərləri ilə bağlı profilaktiki iş açılıb. Ümumiyyətlə, daxili işlər orqanları tərəfindən bu kimi nəzarət tədbirləri
davam etdirilir və fərdi yanaşma, həssas yanaşma burada ön planda saxlanılır. Çünki bu az yaşlı və yetkinlik yaşına çatmayan şəxslər subyekt sayılmadığından onları bəzi hallarda, yəni cinayət işinin açılması orada bir bariyer olduğu üçün təbii ki, bu ağır cinayətlərdən söhbət getmir və yeri gəlmişkən vurğuluyum ki, cari ilin müvafiq dövrü ərzində bu kateqoriyadan olan şəxslərlə bağlı 278 cinayət işi açılıb. Və digər məsələlərlə bağlı inzibati tənbih tədbirlərinə düşən bu kateqoriyaya aid olan uşaqlarla bağlı isə çox həssas diqqətlə polis əməkdaşları tərəfindən nəzarət tədbirləri həyata keçirilir. Aydındır. Mayıs müəllim, baxın, biz bayaq da qeyd etdik ki, bəzən, misal üçün, uşaq var ki, 13-14 yaşı var, peşə təcrübəsi keçmək istəyir. Evdə valideynini də görür, bir müəyyən müəssisədə çalışılır, yəni marağı var. Nə zaman istismar ola bilər, bax belə bir fakt, nə zamansa sadəcə həqiqətən də təcrübə kimi qəbul olunur. Təşəkkür edirəm, elə mən o məsələni xüsusi olaraq vurgulamaq istəyirdim. Çünki bu, əmək qanunvericində ən problem məsələlərdən biridir. Çünki Azərbaycanda istənilən işə götürən, istənilən insanı götürüb təcrübə müqaviləsi bağlamaqla gətirib orada işlədir və heç bir də əmək haqqı ödəmir. Bu, ümumiyyətlə, Azərbaycan qanunvericində zidd olan bir fəaliyyətdir. Birincisi, burada baxmaq lazımdır ki, hansı təhsil müəssisəsindən həmin müəssisənin müqaviləsi var. Əgər onların peşə, ali, orta ixtisas təhsil müəssisələrinə müqavilələri varsa da, bu zaman təcrübəçi qismində ki, bugün qüvvədə olan qanunvericilərdə... Demək ki, müqavilə çox vacibdir. Çox vacib amillərdən biridir. Təcrübə müqaviləsi olmalıdır və ona da əmək haqqı ödənilməlidir. Ən azı minimum əmək haqqından aşağı olmamaqla. Ona görə də digər hallarda o məcburi əmək kimi xarakteriz edəcək, ümumiyyətlə, əmək müqaviləsi bağlamadan işə cəlb etmək kimi xarakteriz edilə bilər və bu, bilirsiniz ki, İnzibati Xətalar Məcəlləsinin 192-ci maddəsinə görə hüquqi şəxsləri 20.000-dən 25.000-ə qədər cərimə ilə nəticələnir. Baxın, başqa bir məsələlər var, çünki daha çox kənd təsərrüfatına biz yükləndik də, razıyam ki, kənd təsərrüfatı sahəsində uşaq əməyinin istismarı daha çoxunu təşkil edir. Ancaq Azərbaycanda, baxın, Bakı şəhərinin özündə Şadlıq Sarayında 8 və 12 yaş arasında qızları, valideynləri əllərindən tuturub gətirirlər, gəlinlə bəyin böyründə, mələklər qismində oynadırlar, pul da alıb aparıb gedirlər. Baxın, burada problemləri biz eləmək lazımdır ki, bax, istismar məsələsində deyir ki, biz valideyn gətirdi də, öz uşağını gətirdi, pul da aldı, getdi. Düzgün mü elədi ümumiyyətlə bu? Bu nə deməkdir? Bu zaman uşaq hüququ pozuldu mu və ya pozulmadı? Bəli, baxın, bu kimi olan məsələlər var ki, biz ona da göz yuma bilmərik. Başa çürsünüzmü? Təcrübə. Və son dövrlər, Ürfət Məhəmməd də bunu demək istəyirəm ki, bir sıra məhsələlər ümumiyyətlə müqavilə bax. Ucə biləndə ki, təcrübə müqaviləsi keçmir. Bunlar istənilən insanı gətirib bu təcrübəçi adından istifadə edə bilmirlər. Başlayırlar müşahidəçi müqaviləsi bağlama. O gəlir, yalnız mənə baxır. O məhsədədir, içərdə mənə baxır. Sənə baxıb neynirsən, demək sən onu işlədirsən də orada. Müşahidəçi gizmə. Bax, bu kimi olan problem məsələlər var, razıyam. Yəni, qüvvədə olan qanunvericilik bu günləri yalnız təcrübə müqaviləsinin bu şəkildə tənzirlənməsini görür. Aydındır. Ürfət müəllim, sizin bir əlavəniz varmı? Seymur müəllim. Sözünə qüvvət bir məsələni qeyd eləmək istəyirəm. Mayıs mənim qeyd elədi bu şadlıq evlərində uşaqların istismarı ilə bağlı. Ümumiyyətcə, biz bu halına bir neçə dəfə biz şahidi olmuşuq və dərhal həmin məsələ ilə bağlı məlumat əldə eləyəndə aidiyyatı qurumla bunu müzakirə eləmişik və onun qarşısının alınması ilə bağlı tədbirlər görmüşük. Yəni, bizim ümumilikdə məqsədimiz uşaqların rifahının yaxşılaşdırılması, dövlət siyasətinin həyata keçirilməsi və daha çox uşaqları hansı sahələrdə narahat eləyən məqamlar var, onların marifləndirilməsi, qarşısının alınmasına yönəlik tədbirlərdir və bir məsələni qeyd eləmək istəyirəm. Bizim müvafiq şöbəmiz tərəfindən Uşaq Səfirlər Məclisi təşkil olunur və həmin layihənin məqsədi ondan ibarətdir ki, müvafiq rayonlarda, məktəblərdə oxuyan aktiv deyək ki, şagirdlər var. Onların potensialının üzə çıxarılması, onlara iş imkanlarının yaradılması və belə deyək də, layihə çərçivəsində rəhbər şəxs kimi onlara bir müddət, müəyyən müddətliyi səlahiyyət verilir ki, yəni idarəçilik bacarıqları üzə çıxarılsın və burada əsas təlimin gedişində
deməli, bir çox məsələlər həmin şagirdlərə öyrədiləndə, burada digər bir məsələ həmin bu deməli, uşaq əməyinin qarşısının alınmasına bağlı mövzulara da həmin şagirdlərə toxunulur bu məsələlər. Yəni, marifləndirmə işləri tamamilə aparılır. Bu, valideynlər arasında da aparılır mı? Təbii. Çünki, deməli, hər ilin öncəsi, komitə, yəni artıq yeni, belə deyək də, yəni hər il yeni bir fəaliyyətlə biz fəaliyyətə başlayanda, yəni hər bir bizim daxili şöbəmiz öz müəyyən fəaliyyət istiqamətləri müəyyən edir və uşaq əməyinin istismarı və bu kimi məsələlər daim olaraq deməli, aktiv zonalarda daha çox harada baş verirsə, biz o əraziləri marifləndirmək kimi əsas götürürük. Çox gözəl, Səkinə xanım sizin əlavəniz var. Mən çox gözəl məqama toxundunuz burada da, o mələklərlə bağlı uşaqların şadlıq evlərində istismarı bu, doğrudan da əsl istismardır. Və lakin bunun çıxış yolları, gəlin biz göstərək. Məsələn də əvvəllər var idi pioner evləri və ya müxtəlif indi Heydər Əliyev mərkəzlərinin tərkibində yaradıcılıq evləri, yaradıcılıq evləri var idi, bəli. Orada rəhbərlər var idi, onlar ancaq onlarla çıxış edə bilərdilər. Aha. Lakin indi tərsinə olub. Aha. Həm valideynlər öz uşaqlarını istismar eləyir, axşam toy məclislərində bilirsiniz ki, ansamblar, qruplar yaradıblar. Bunların hər birisinə də nəzarət etmək çox çətin olsa da, amma hər halda o məktəb, o qurum gözəl bilir ki, bu uşaq bu məktəbin şagirdidir. Bəli. Niyə səssiz qalır? Aha. Bizə maraqlı olan budur və bəzən mənim ürəyim ağrıyır. Və biz dəfələrlə... Bəlkə düşünürlər ki, ailədir, yəni biz buna qarışa bilmərik, valideynin övladıdır. Biz bəlkə, bax, bu prizmadan yanaşırlar, ona görə belə bir... Elə deyil, dünyada bilirsiniz ki, məktəb əgər valideyn evdə bir şey eləyəndə, hər hansı bir uşağın... Onun övladıdan dayanmlaki deyil ki, onun, bəli, onun kimi istədiyi kimi istismar etsin. Bəli, mən onu demək istəyirdim ki, hər bir Azərbaycan vətəndaşı bu dünyaya gəldiyi zaman artıq onun iki kimliyi var. Ailə kimliyi, bir də vətəndaş kimliyi. Bəli. Əgər biz elm və eyni zamanda deyirik ki, ailə institutu, buna hər ikisi cavab deyir. Bunu dəfələrlə hər kəsən deyir. Amma nəyə görə o uşaqlar istismar olunanda o məktəb səssiz qalır. Və bunu görürük. Bəzən görürsən, ata, ana, qız... Artıq bir az solistlər və bunlar konsertdədirlər və buna bütün cəmiyyət sakit durur və ya rəqs qruplarımız olsun. Amma bunun o yaşı deyil axı. Adil. Publika qarşısında artıq o artıq hansı ki hala gəlir ki 18 yaşı, 15 yaşı bunun verimlilik dövrü və bu incəsənət üçün yararlı bir insan olanda o həvəsdən düşür. Adil. Ona görə mən bayaqları dedim ki, o 13 yaşına gələndə orada... Qanunda dəyişiklik mi olmalıdır, yoxsa necə olmalıdır ki, bunlar o əməyə cəlb olunma vaxtı o zaman olsun. Və bugün küçələrdə olan görürük ki, övladların əksəriyyəti digər bir tərəfi də nəzərə alaq. Qaçqın, köçkün həyatı, ikinci tərəfdən bunun Ermənistanın təcavüzü nəticəsində 1 milyon qaçqının və çox gözəl biz bunu hələ idarə edə bilib ki, bu dövlətdə ki, bu günləri biz onların təlim tərbiyəsi, gələcək inkişafı, yeni mexanizmləri, təhsili və bunların haqqında gözəl fikirlər ortaya qoya bilirik. Və mən digər bir məsələni də diqqətinizə çatdırıram, bu da elə gələcəkdə həmin bu mədəniyyət sahəsində olan məsələlərə dönəcək. Bu günləri çoxlu sayda sahibkar məktəbləri yaradırlar və bu məktəblərin tərkibində biz baxırıq ki, o uşaq istismarına keçəcək kiçik sahələr yaradırlar. Bax, buna da qarşı sahibkarların ehtirazı var ki, onların həvəslərini etmək istəyirsinizsə dövlətdə qanun var. Üç tərəflə müqavilələr bağlansın. Məktəblilər necə əvvəllər var idi? Bəli. Əmək bazasında öyrənirdilər. Oğlanlar emalatxanada təlim kimi öyrənsinlər və onları sadəcə olaraq prinsip əqidə ehtibarı olaraq mənlə güclü böyüdək. Aydındır. İstismar etməyək. Biz vətəndaşlarımız arasında sorğu keçirmişik. Gəlin vətəndaşlarımızı da dinləyək, sonra yenidən qayıdaq müzakirəmizə. Buyurun. Bu hallarla çox rastlaşmışam. Bu dəqiqə indiki zamanda yəni sosial şəbəkələrin gücü çox böyükdür. Yəni bunu videoları çəkərək, yəni sosial şəbəkələrdə paylaşaraq adiyyatı orqanları da yəni tağ edərək etmək lazımdır ki, adiyyatı qurumlar bu məsələyə baxsınlar. Bəli. Yəni görüb adiyyatı qurumlara yaxınlaşırıq və bunu bildiririk ki, yəni bunun qarşısını alsınlar ki, geniş fürsət almasın. Af duyma
karşısında və yaxud da hər hansı bir yerdə görmüşəm və əmək müfəttişliyinə şahid eləmişəm ki, bunların qarşısı alınsın, belə hallar yaşanmasın. Aidiyyatı qurumlara xəbər vermək, çəkib sosial mediada paylaşmaq lazımdır. Qaynar xətt olmadı. Hər bir vətəndaş həmin hadisəni görəndə birbaşa müraciət edib məkanı bildirməlidir ki, harda olub, uşaq əməyindən hansı formada istifadə edirlər, nə dərəcədə istismar edirlər, onu birbaşa aidiyyatı orqanlara bildirməlidir. Bəli, görmüşəm, uşaq ağır işlərdə işləyir, yəni maşın təmiri sahəsində. Yəni onun çəkisinə, yəni boyuna uyğun olmadığı üçün əmək müfəttişinə müraciət etmişəm və bu barədə tədbir görüblər. Onların belə deyim, əmək müqaviləsi olmadan işləməyi həm onları istismar edən şəxsə cərimədir, həm də mənə gəlir ki, uşaqların ailəsinə də artıq cərimə düşməlidir. Əgər ailəsi varsa, təbii ki, hər adamın vəziyyəti, imkanı yaxşı olmur, amma yenə də bu uşağın işləməyi üçün bir səbəb deyildir. Mənə gəlir ki, polisə məlumat bildirmək lazımdır, şikayət etmək lazımdır və sosial şəbəkələrdə bu barədə paylaşmaq lazımdır ki, uşaqlara kömək olsun. Ümumiyyətlə, sorğudan irəli gələrək, mənim bir sualım yarandı. Ümumiyyətlə, uşaq əməyinin qadağan edilən sahələr, bax, hansı sahələrdir, kim buna cavab verər? Mən cavab vermək istəyirəm. Birinci növbədə bizim çox hörmətli Zenfira xanım bir məsələni qaldırdı. Səkinə xanım, üzr istəyirəm. 13 və 15 yaş məsələsini. Bilirsiniz də, beynəlxalq əmək hüququ var, beynəlxalq əmək təşkilatının standartları var və o standartlarda Seymur müəllim də dedi ki, Azərbaycan 1973-cü ildə qəbul edilmiş, işə qəbul etməli minimum yaş həddi haqqında 138 saylı konvensiyaya qoşulub. Həmin konvensiyaya görə beynəlxalq standart dünyada 15 yaşdır. Çünki bunu tibbi nöqtəyi nəzərindən müəyyənləşdiriblər ki, yalnız insanın əməyi o yaşdan sonra o davamlı daxili intizam qaydalarına tabi olub. Bəli, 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 ondan irəli gələr. Yəni, bu adi elə belə biz istədiyimizdən deyil ki, bu yaş həddi 13 olsun, 12 olsun, ya 15 olsun. Növbəti bir məsələ, bizdə bir məsələni deyilmiyim, daha çox küçə uşaqları bununla bağlı məruz qalırlar. Bilirsiniz də, Nurlan mənim də öz çıxışında dedik, avaraçılıq və dilənçiliklə məşğ olmaqla bağlı və Azərbaycan, mən yenə də o fikirdən razıyam, yenə də Səkinə xanım da o məsələni vurguladı, institusional bir yanaşma olmalıdır. Məktəb öz işini görməlidir, nəmin sosial xidmət agentliyi öz işini görməlidir. Çünki sosial təhlükəli vəziyyətdə və baxımsız vəziyyətdə olan uşaqlar bu günləri Azərbaycanda çətin həyat şəraitində olan şəxslər kateqoriyasına daxil edilib. Və onlar sosial xidmətə qəbul olunmaqda üstünlük hüququna malikdir. Onlar daha çox küçədə gecəliklər, bilirsiniz də, o küçə uşaq. Biz də dünyada termin var, küçə uşaqları termini. Daha çox da sahibkarlar onlardan istifadə edirlər. Çünki bilirlər ki, onların valideynlərini atıblar oradan, çıxıb gəliblər Bakıda, hansısa parklarda, haradasa gecəliklər və bunlar daha çox bu... Yəni, su istifadə halları mövcuddur. Bəli, bəli. Hansı sahələr qadağandır bizim əmək? Bilirsiniz də, bununla bağlı yaş 18-dən alan şəxslərin qadağan olan iş yerlərinin siyasi var. Təbii ki, bu ağır və zərərli olan iş yerlərinin siyasidir. Bizim də onu çox sadalaya bilmərik çoxlu. Ancaq eyni zamanda onun mənəvi kamilliyinə və sağlamlığına, mənəvi kamilliyinə və əxlaqına mənfi təsir göstərən gecə barları, klublar, kazinolar, spirtli içkilərin satışı, narkotik vasitələrin satışıyla bağlı olan yerlərdə ümumiyyətlə onların işləməsi qadağan. Avtomobil təmiri misal üçün. O ağır və zərərli əmək şəraitidir. Ümumiyyətlə, yəni, bax, Seymur müəllim də birinci statistikadan başladı dünyada. 120 milyondan çox uşaq bütün dünyada, hansı ki 200 milyondan çox uşaqdır. Onun 120 milyonu ağır və zərərli əmək şəraitində çalışan uşaqlardır ki, hansı ki onlar istismar oldular. Aydın, Nurlan bəy, bir əlavəniz varmı? Ümumiyyətlə, nəzərinizi çatdırım ki, bu hal, negativ hallar daha çox hər kəs müşahidə edir. Küçələrdə gülü satan və yaxud da salfet satan və digər. Və avtomobillərin şüşələrini təmizləyən uşaqlar. Təkliflər olur və burada da yolun hərəkət hissəsində dayanır. Bu təhlükədir həm də. Ümumiyyətlə, bu kimi negativ hallar polis əməkdaşları tərəfindən aşkarlanarsa, təbii ki, əgər yetkinliyi yaşlı çatmayan şəxs, yetkinliyi yaşlı çatmış şəxs tərəfindən bu işlərə cəlb edilirsə, təbii ki, həmin o şəxs barədə inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə inzibati tənbih tədbiri tədbiq olunur həmin şəxsə. Amma əgər uşağın
qeydiyyatı burada deyilsə, təbii ki, müvafiq olaraq sığınacağa yerləşdirilir. Əgər qeydiyyatı varsa və valideynləri varsa, valideynlər polis orqanına dəvət olunur, onlarla söhbət aparılır. Əgər lazımsa, həmin şəxslər barədə də bir tədbir görülür və adiyyatı üzrə qeydiyyatda olduğu ünvana göndərilir. Aydındır. Yəni, bu prosedur belədir. Bəli, buyurun. Ümumiyyətlə, statistikaya görə inzibati orqanlar Azərbaycanda çox tez, yəni reaksiya verən bir orqanlardır. Bunu bütün dünyada da deyirlər ki, Azərbaycanın orqanı, inzibati orqanlarında həm statistikaya görə, həm də müdaxiləyə görə daha tez. Sadəcə olaraq, bayaq dediyimiz kimi, elə bunu Mais müəllim tərəfindən də qeyd olundu, şuurun altının dəyişməsi, yeni mexanizmlərin gətirilməsində bizdə problemlər var. Görürsünüz, xüsusilə də, məsələn də, orqanlarda həm Daxili İşlər Nazirliyi olsun və ya Ailə Qadın Uşaq Problemləri üzrə komitə olsun, Sosial Müdafiə Nazirliyində olub. Bu hallar görürsünüz necə tez üzə çıxır, bu negativlər haradadır, necədir və dərhal bunlar hər birisi var. Sadəcə olaraq yanaşmalar dəyişməlidir. Mənə elə gəlir ki, gördüklərimiz küçə alverçiliyində olsun ki, görürsünüz dərhal müəyyən olun, həm küçə alverində. Xidmət sahələrində və bayaq dediniz, qadağan olunan ən çox da yeraltı, kömür mədənləri bizdə az olsa da, ən çox bu cür sahələrdə, ağır sahələrdə bizdə şükür Allaha ki, yoxdur. Amma bu cür sahələrin inkişafında hansı ki, daha çox fiziki olaraq uşaqlardan istifadə olunur. Hər birimiz gələk, biz ictimaiyyətin və orqanların rəhbərləri olaraq, biz hər kəsən bunu pisləyir, dünya da pisləyir, biz də pisləyir, konvensiyalara da uyğun deyil. Deməklə bir şey olmur, mənə elə gəlir ki, necə ki burada bu cür müzakirələr aparılırsa, bu cürdə bir ictimai, hansısa bir baxışlar dəyişməsi üçün təbliğat aparılmalıdır. Aydındır, buyurun, Səhət bəy. Əlavə eləmək istəyirdim. Ümumiyyətlə, bu uşaq əməyinin istismarı ilə bağlı bəzi məsələləri nəzərə almaq lazımdır ki, şəxslər uşaqları məcburi əməyə cəlb eləyəndə onlar bəzi hallarda, Mais mənim bayaq deyik mi, hər hansı bir pozuntunu törədirlər, uşağı cəlb eləyirlər. Amma bir müddətdən sonra həmin sual gələndə həmin adama ki, bəs sən bu uşağı işə cəlb eləmirsən, bunun sənədləşməsi anı və s. Mais mənim bayaq deyik mi ki, bəzi hallarda deyirlər ki, müşahidə eləyir, bəzi hallarda hətta rastlaşırıq, deyir ki, mən o adamla xidmət müqabiləsi bağlamışam. Adıma sual verməyə lazımdır ki, yəni, xidmət müqabiləsi bağlaya bilər insan 18 yaşından sonra və yaxud 16 yaşından 18 yaşından kimi ola bilər, amma emansipasiya olmalıdır. Bu hallar olmadan hansı xidmət müqabiləsindən söhbət gedə bilər? Və yaxud deyək ki, işlərə cəlb eləyirlər, bayaq Mais müəllim də qeyd elədi, bu uşaqların əməyə cəlb olunan zaman onların müəyyən işlər var ki, onları işə cəlb eləmək olmaz. Və bu qadağalar elə belə qoyulmayıb. Nəyə görə? Çünki uşaqları həyatına, sağlamlığına, onların mənəviyyatına əks təsir göstərə bilən işlərə cəlb eləmək olmaz. Lakin bu formaların da tənzimlənməsi məhz əmək müqabiləsini tənzimləyir. Çünki hər bir işə götürən, istər uşaq olsun, istəyir 18 yaşına çatmış, 70 yaşına çatmış şəxs olsun, onun təhlükəsiz əmək şəraitini tənzimləməlidir. Və bu təhlükəsiz əmək şəraitini tənzimlənməməsinə görə, buna görə də məsuliyyət yaranır. Yəni, bu tədbirlər görülmədən şəxsləri işə cəlb etmək, bayaq qeyd olunduğu kimi yolun hərəkət istiqamətində dilənçilikdir və uşağın həyatına təhlükə yaradırlar. Yəni, bu kimi halların qarşısını almaq üçün də bayaq biz gördük, müsahibə zamanında qeyd edirlər ki, biz əmək müfəttişinə şikayət elədik bu tədbirlərin qarşısına alınması üçün. Biz o şikayətlərin hamısını qeydə alırıq. Bir də vətəndaşlardan bəziləri dedilər ki, qaynar xətt olmalıdır. Qaynar xətt mövcuddurmu? Misal üçün, uşaq əməyinin istismarı ilə rastlaşan vətəndaşlar hansı qaynar xətt, hansı nömrə müraciət edib, misal üçün, şikayətini bildirə bilər? Dövlət əmək, Ümumiyyətlə Əmək Bahanə Sosial Müdafəsi Nazirliyinin çağrı mərkəzi var. Vətəndaşlar həm çağrı mərkəzindən müraciət etməklə, eyni zamanda Nazirliyin rəsmi internet səhifəsində müraciət bölməsi var, orada onlayn chatbot var, hətta müəyyən suallar olduqda ora birbaşa ünvanlanır və oradan birbaşa cavablar da gəlir. Şikayət xarakterli müraciətlər olduqda qeydiyyata alınır, adiyyat üzrə əmək müfəttişinə aid olduqda bizə göndərilir.
Yəni, bu məsələlər tək bununla yekunlaşmır. Biz son dövrlər ərzində bu maarifləndirmə tədbirlərini həyata keçiririk. Bəli. Daha doğrusu biz maarifləndirmə tədbirlərini mütəmadi olaraq həyata keçiririk. Son dövrlər ərzində götürsək isə, yalnız keçən ay ərzində 40 məktəbdə, 40-a yaxın məktəbdə xidmət tərəfindən maarifləndirmə tədbirləri həyata keçirilib. Yəni bu maarifləndirmə tədbirləri həm müəllim, həm şagird heyətinə keçirilir. Əslində bir şey deyim ki, bu tədbirlər zamanı uşaqlar, yəni şagirdlər tərəfindən də çox maraqla qəbul olunur. Onlar müəyyən suallarla yaxınlaşırlar, suallar verirlər. Deyək ki, sual verirlər, yaxşı, mən hal-hazırda məktəbdə oxuyuram. Mən sabah gedib haradasa işləsəm, mənə kimsə nəsə bir tədbir görə bilərmi? Və yaxud mən, bayaq biz qeyd elədiyimiz kimi, ailəm hər hansı bir işlə məşğuldur. Mən ona kömək eləsəm, nəsə bir məsuliyyət yarana bilərmi? Və yaxud mən işləsəm, mənə nə qədər əmək haqqı verilməlidir? Və yaxud mənim hansı təminatlarım ola bilər? Yəni, bu cür tədbirlər bizim tərəfimizdən mütəmadi olaraq həyata keçirilir və hal-hazırda da yəni, məktəblərdə tədbirlərin keçirilməsi davam etdirilir. Nəticə olaraq, baxın, bax, keçirilən maarifləndirmə işləri və əldə olunan müşahidələr, nəticələr nəyə göstərilir? Yəni, onun təsiri, müsbət təsiri varmı? Onun təsiri var, yəni təsiri çoxdur. Yəni, ötən illərlə müqayisə aparsaq, bu il uşaq əməyinin istismarı ilə bağlı xeylam azalma var. Misal üçün desək, 2022-ci ilin son 11 ay ərzində 15 yaşına çatmamış şəxslərin işə cəlb olunması ilə bağlı Dövlət Əmək Müfəttiş tərəfindən 4 fakt aşkarlanıb. Nəyə görə 4 fakt aşkarlanıb? Daha öncə əvvəl qeyd etdiyim kimi, yoxlamalar dayandırıldığından biz müvafiq iş yerlərinə gedib yoxlaya bilmirik. Amma əgər hər hansı bir şəxsin, uşağın hüquqi pozulursa, və yaxud valideyni xəbər tutur ki, mənim uşağım bu yerdə işləyir və bununla əmək müqaviləsi bağlanmayıb. Və yaxud 15 yaşına çatmayıb, lakin kimsə bunu işə cəlb eləyib. Onlar bizə müraciət eləyən kimi, biz bununla bağlı araşdırma aparırıq. Müvafiq sənədləri topluyuruq, şəxsləri dəvət eləyirik, araşdırırıq. Əgər şəxs tərəfindən həmən pozuntuya yol verilibsə, təbii ki, onun barəsində tədbir görülür. Bu cür formanın, yəni icraatın aparılması da bu xətta törədən şəxslərin məsuliyyətdən kənarda qalmamasına şərait yaradır. Yəni, həmin adamlar məsuliyyətə cəlb olunur və normalda məsuliyyətə cəlb olunan adam eyni əməli təkrar törədməyə yəqin ki, eləməz. Aydın, bir məqam çox maraqlıdır. Yəni, indi sualını verəcəm. 15 yaşında, misal üçün, yeni yetmə əmək fəaliyyəti var, iş görür, işləyir və 19-20 yaşında, misal üçün, bir gənc. Bunların əmək haqqı, aldıqları əmək haqqı arasında bir fərq varmı? Yoxsa eyni hüquqlu bir şəxs kimi dəyərləndirirlər? Buna bir aydınlıq gətirmək istəyərdik. Buyurun, Səkinə xanım. Təşəkkür edirəm. Çox maraqlı sualdır. Xarici ölkələrin təcrübəsi var. Saat hesabı deyən biz və Sosial Müdafiə Nazirliyinin də çox gözəl sistem yaradıblar. Onu gözəl kontrol eləyə bilərlər ki, əgər gənc 15 yaşında və ya 18 yaşına qədər neçə saat işləyə bilər. Burada bizə deyirlər ki, qanununa görə də minimum əmək haqqı almalıdır. Belə bir şey dünyada yoxdur. Bu adam işə gəlirsə 2 saat, nəyə görə bu ayda 150 manatı almalıdır? Bu sual doğru. Çox deyək ki, normal müəssisələr hansı ki var. İş yerinə hər şəraiti təmin olunmuş müəssisələr çox vaxt bu işə buna getmirlər. Hətta təcrübəsi gəlsə də, bir çox hallarda biz bunlarla asasiyada da, digər üzvlərimiz olanlarla da bunu müzakirə edirik. Çoxsu getmir. Çünki qanun həqiqətən də çox böyük cərimələr qoyur sahibkara. Lakin küçə alveri və ya hansısa xidmət sahəsində olanlar da onsuz da bunu gözəl gizlətmək imkanı var. Çünki axşam saat 7-dən sonra xidmət sahələrinin xüsusiləri istoranlarda, mərasim evlərində bu saatda olur. Həmin zamanda inzibatçılar gəlib onları heç cürə tapa bilmirə. Ona görə də bəzi hansı ki, bu qanun, eyni zamanda mexanizmlər və kadr potensialına hazırlıq mərhələlərində bir çox məsələlərdə fikirlər dəyişməlidir. Biz bu məqama mütləq qayıdacaq. Hörmətli qonaqlarımız xəbərlərin rus dilində buraxılışını təqdim edəcək. Buraxılış bitən kimi yenidən studiyamızda olub, müzakirəmizi davam etdirəcək. Bizimlə qalın.
Təşəkkür edirik, hörmətli tamaşaçılar. Biz müzakirəmizi davam etdiririk. Səkinə xanım, bəyək sizin fikriniz yarım çıx qaldı. İstəyərdim ki, fikrinizi tamamlayasınız. Buyurun. Yəni bizim əsas məqsəd 15 yaşından sonra və 18 yaşından sonraki dövrdə işə qəbul olunan hansı ki bizim vətəndaşlarla bağlıdır. Bəli. Və bunu demək istəyirəm ki, gözəl artıq portallar da var, sistemlər də var. Mənə elə gəlir ki, orada minimum əmək haqqı ilə təmin olunması sözü əvəz olunmalıdır ki, saat hesabı məsələsi qoyulmalıdır. Və bayaq müşahidəçi məsələlərini qoydular. Mən yox, bütün sahibkarlıq subyektləri, yəni müşahidəçi deyən nə söz var ki, nə müşahidə, kimi müşahidə edə bilər ki? Əgər qızğın iş şəraitidirsə, bu qızğın iş şəraitində müqavilələr dedi, mən digər bir məsələ də var ki, sahibkarlar hər zaman şikayət edirlər ki, xəbərdarlıqlar olmadan əvvələ bir qanun çıxırdısa və ya biri digərinə hər hansı bir məktubu göndərirsə, ən aşağısı onun katibliyi vardır. Bu katibliyə həmin xəbərdarlıqlar gedirlər ki, qanunda bu dəyişdi. Sosial Müdafiə Nazirliyi olsun, İqtisadiyyat Nazirliyi. Lakin sahibkarlar indi bu informasiyaları almırlar və almayanda da hər ənin bir 300-150 nəfər işçisi var. Digər işçilərə də bu informasiyalarını ötürə bilmirlər. Bu da bayaq dediyiniz kimi zəncirin qırılmasına gətirib çıxardır. Bu da bir digər bir tərəfdən təbliğat mexanizmindən yarım çıx qalırıq. Buna görə də mənə elə gəlir ki, 15-18 yaş və ya yaş kateqoriyaları arasında kateqoriləşmə üzrə maaşlarda da və ya saat hesabı işləmlər üzrə bunları da diqqətə almaq lazımdır. Aha, aydındır. Şəbnəm xanım, baxın, biz bayaq dedik ki, bir sıra ailələrdən, misal üçün, maddi durumun səviyyəsi aşağı olduğu üçün onlar uşaqları çox, belə deyək də, çox erkən yaşdan əməyə cəlb edirlər və bu zamanda o müəyyən o problemlər yaranır. Ailələrlə marifləndirmə işlərinin aparılması, misal üçün, hər hansı bir səbəb olsa da uşağın təhsildən yayınmaması, uşağın normal, belə deyək, fiziki və psixoloji inkişafı var. Bax, bu məqamlara mütləq nəzər getirilməlidir. Bununla bağlı hansı işlər görülür? Bayaq Zeynbu müəllim də qeyd elədiyi kimi, komitənin nəzərində fəaliyyət göstərən Uşaq Səfirlər Məclisi ki var. Bu Səfirlər Məclisi müxtəlif dövrlərdə onlar artıq, belə deyək, həm onlayn formatda olur, bəzən də olur, rayonlara birgə uşaqlarla gedirik. Və məsələn, bir uşaq çıxış edir orada, digər uşaqların sanki səsi olur. Və o, müəyyən mövqeyləri çıxış edir ki, orada belə bir məsələlər ola bilər və sizdə də əgər bu hal baş verirsə, yəni tək hiss eləməyin özünüzü, biz bunun qarşısını almaqdan ötürü bu. Və hətta onların onlayn WhatsApp qrupları var, departamentlərə bölünüb səfirlər məclisi ki, hər bir uşaq müəyyən departamentdə məsul şəxsi və hər bir uşağın öz kurasiyası var burada. Və o uşaqlar həmin bölgələrdən, məsələn, bəzən olur, qızlar müzakirəyə qoşulur, oğlanlar müzakirəyə qoşulur tipli bizə tədbirlər olur. Bu tədbir çərçivəsində bəzən olur ki, uşaqlar anonim şəkildə öz məlumatlarını qeyd edirlər ki, və orada da bəzən olur ki, adlarını yazılır və xarş edirlər ki, anonim şəkildə qalsın. Mən qonşuqda bu kimi hadisəni gördüm, belə bir vəziyyət var idi. Məsələn, biz o məlumatları alırıq. Valideynlərlə müzakirədə isə bəzən çətinliklər olur. Məsələn, biz deyirik ki, valideynlə profilaktik söhbət apardıq ki, ən çox da bizim əməkdaşlıq elədiyimiz qurumlar, Daxili İşlər Nazirliyi, Yerli İcra Hakimiyyəti orqanları, marifləndirici söhbət aparılır, valideyn gelir. Biz işi nəzarətdə saxlayırıq. Bəzən olur, bir ay sonra biz təzən, məsələn, o ailəyə bir səfər həyata keçiririk, yaxud da bir danışıq həyata keçiririk, uşağın təhsillə bağlı mövqeyini bir araşdırma eləyik. Təzən deyilir ki, uşaq yenə təhsildən yayınır və bu dəfə də başqa bir səbəb gətirilir ki, məsələn, uşaq xəstələnib, gəlməyib, ya başqa bir məsələ ilə. Biz yenidən görürük və valideynlə danışırıq ki, nə oldu, nə səbəb gətirildi. Valideyn heç cür bu vəziyyəti düzəldə bilmir və bu zaman artıq o valideyn sosial şəraitinin düzəldilməsi üçün addımlar atılır. Bəzən ola bilər ki, valideynin özünün gördüyü, bəzən olur ki, valideynlər özünün öyrəşdiyi həyat tərzindən çıxa bilmirlər. Bunu artıq bir həyat rutini kimi qəbul edir ki, bu belə də olmalıdır. Valideynlə tədbir ola bilər onlayn formatda olsun, ola bilər ki, komitəyə birbaşa dəvət edirik, özümüz danışırıq ki, problemi necəsə həll eləmək. Yəni, valideynlər də gərək çalışmalıdırlar ki, bizə dəstək olsunlar. Yəni, hər tərəfli, iki tərəfli yəni bu qarşılıqlı olmalıdır əməkdaşlığımız həmçə. Buyurun, Seymur bəy. Var mı bir məsələn qeyd edəyim? Demək, növbəti verilişlərinizdə bu peşə təhsili ilə bağlı bir mövzunu işıqlandırsanız yaxşı olardı. Nəyə görə deyirəm? Demək, valideyn nəzərə almalıdır ki, o
onun az yaşlı uşağı gedib əməyinə məşğul olursa, bu bir müvəqqəti xarakter daşıyır və həmin uşaq 5 ay bu işdə, 6 ay deyək bu işdə və artıq zaman keçir, onun belə deyək, yəni gəlir çatır bir özünü dərk etmə qabiliyyəti olan yaşa və onun əlində heç bir sənədi olmur. Artıq onu cəmiyyət qəbul eləmir. Amma valideynlər onu dərk eləsələr və düşünsələr həmin uşağın gələcəyini, təbii ki, hər bir uşaq təhsilə gedə bilmir. Yəni, hər bir uşaq özünü müəyyən bir pozisiyada, müəyyən bir rolda görür və hər bir valideyn dərk eləsə ki, onun istiqaməti haradısa, bu istiqamətdə maraqlı, istiqaməti, meyli, hansı sahəyədirsə? Peşə məktəblərinə yönəltmək daha doğru olar. Məsələn, ötən illərə baxanda indi peşə məktəbləri çox aktuallaşıb. Bəli. Amma bu rayonlarda nə qədər peşə məktəbləri aktualdır, onu deyə bilmərəm. Sadəcə, yəni, bildiyim qədər, çünki yaxınlardan, ətrafdan yəni, peşə məktəblərində təhsil alanlar var və oranı qutarandan sonra müvafiq peşəyə sahib olanlar da çoxdur, vəzifədə yüksələnlər də çoxdur. Bu mənada peşə məktəblərinin fəaliyyəti ilə bağlı, onların aktivliyini artırmaqla bağlı hər hansı bir tədbirlər olsa çox yaxşı olur. Çox gözəl. Baxın, Nais müəllim, Rüfət müəllim o məqamı qeyd elədi ki, biz məktəblərdə tədbirlər təşkil edirik və şagirdlər, misal üçün, suallar verirlər ki, mən işləmək istəsəm, əmək məvacibi alacağımı, əmək haqqı alacağımı. Yəni, anlaşılan, biz uşaqlara, yəqin ki, ilk növbədə onların hüquqlarını izah etməli ki, sənin hüququn nədən ibarətdir, nə zaman sən çalışmağa başlaya bilərsən, bu zaman nələri tələb edə bilərsən, misal üçün, qarşı tərəfdən, digər tərəfdən etirazını bildirmək. Elə uşaqlar var ki, məcburi olaraq əməyə cəlb olunur, amma bunu etmək istəmir, misal üçün, oxumaq istəyir və ya indi uşaq da, uşağın da əsas ən birinci hüququ nədir? Uşaqlığını keçirməkdir, düzmü? Bundan məhrum olunan uşaq etirazını necə bildirə bilər? Bax, bunu da bilmək istəyərdik. Birinci növbədə əmək haqqı ilə bağlı məsələyə münasibət bildirim. Çünki siz Səkinə xanıma da bəxər onunla bağlı müraciət etsiniz və o da minimum əmək haqqı ilə bağlı məsələyə toxundu. Birincisi, Azərbaycanın əmək məcəlləsi yaşa görə ayrı seçkiliyi qadağan edir. Lakin orada yaşla bağlı məsələdə vurğuluyur ki, 18 yaşa qədər olan şəxslərə hər hansı bir güzəşlərin, imtiyazların və üstünlüklərin müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Deməli, obyektiv bir diferensiasiya var. Çünki onun orqanizminin fizioloji xüsusiyyətləri nəzərə alınmaqla onlara qanunverici bu güzəşləri edir. Əmək haqqı məsələsinə gəl. Birinci növbədə yalnız Azərbaycan Respublikasının qanunvericiliyi 15 yaşına çatmış şəxslərlə əmək müqaviləsinin bağlanması biz onu dəfələrlə qeyd etdik və yalnız valideynlərdən birinin razılığı, yaxud onları əvəz edən, övladlığa götürənin və s. razılığı ilə bu həyata keçirilə bilir. Məcburi əmək təbii ki, yol verilməzdir bu bir mənalı şəkildə, çünki nəinki əmək məcəlləsi, Konstitusiyanın 35-ci maddəsi də əmək müqaviləsinin məcburən zorla bağlanmasını bir mənalı şəkildə qadağan edir, olmaz bunu etmək. Ona görə də uşaqlara münasibətdə onsuz da bunu etmək olmaz. Ancaq Seymur müəllim çıxışında dedi ki, uşaqların iş vaxtı azaldılır. Çünki bilirik ki, onlara obyektiv diferensiyasiya verilir. 24 saat, ancaq 15-16. Baxın, 24 saat işləyən şəxs, 40 saatlıq iş vaxtında işləyən şəxsin kimi əmək haqqı alır. O cümlədən 36 saat işləyən 40 saat, çünki normal iş vaxtının müddəti Azərbaycanda 40 saatdır həftədə. O da onu, həmin əmək haqqını da alır. Yəni, həmin yaşı 18-dən az olan şəxslərdən ötəri qanunverici kifayət qədər güzəşlər və imtiyazlar nəzərdə tutublar. Mən bu məsələdən də çıxış edərək o Zeymanların fikrinə də bildirirəm ki, mütləq peşə yönümündə işlər həyata keçirməlidir. Çünki insanın bir sənəti olmalıdır. Mən özüm də QHT rəhbəriyəm və çoxlu sosial layihələr həyata keçirdirəm. Mənə müraciət edirlər ki, köməklə uşağın işə düzəlməsi də iş tapmasında hansı sənədi var, hər şeyi bacarır, yaxud heç bir sənədi yoxdur. Hər şeyi bacarır sözü də çox qorxulu sözdür. Çünki insan ola bilməz ki, hər şeyi bacarsın. Bəli, bəli. Ona görə də mütləq insanın hansısa bir peşəyə, peşəsi və o peşi ilə bağlı bacarıqlarının olması çox vacib amillərdir. Və çox maraqlıdır. Misal üçün, o peşə təcrübəsi keçən gənc və ya 16-17 yaşlı bir uşaq, onu artıq işə götürərkən burada sınaq müddəti verilməlidirmi? Yoxsa artıq ehtiyac yoxdur? 18 yaşdan aşağı olan şəxslərə sınaq müddətin verilməsi hələ ikinci maddəyə görə qadağandır əmək məcəlisi. Bəli, verilməlidir. Verilməlidir, bəli. Və dərhal əmək müqaviləsi onunla imzalanabilir. Bəli, əmək müqaviləsi bağlanılır və fəaliyyətə başlayır. Ancaq bilirsiniz də, onların qadağan olunan o iş yerlərində olunmaz.
olmaz. Digər adi, normal iş şəraitində onlar əmək fəaliyyətlərini davam etdirə bilər. Elə mən bax o məqama gəl. Buyurun Rüfət bəy. 18 yaşına çatmamış şəxslərlə əmək müqaviləsi bağlananda mütləq qaydada həmin şəxslərin tibbi müayinədən keçməlidirlər. Və 18 yaşına çatana kimi uşaqlar hər il işə götürənin vəsaiti hesabına tibbi müayinədən keçməlidir. Özə icbari tibbi müayinə. Bu icbaridir. Yəni birbaşa işə götürənin üzərinə vəzifə kimi qoyulur ki, sənin hesabına, əgər sən yetkinlik yaşına çatmayan şəxs qəbul edəmirsənsə işə, onun deməli icbari müayinəsini həyata keçirməlisən. O bir məsələni də bayaq qeyd edeyim, o bayaq ki o əmək haqqı məsələsindən bağlı. Biz bir şey nəzərə almalıyıq ki, əmək qanunvericiliyi, əmək məcəlləsi minimum normaları müəyyən edir. Yəni, əmək məcəlləsi 300-ü müəyyən edirsə, 300 manat. Daha doğrusu, hər il qanunla təsdiqlənir minimum yaşayış haqqı və minimum əmək haqqı. Bu təsdiqlənirsə, bu o demək deyil ki, məhz işçiyə, 40 saat işləyən işçiyə 300 manat maaş verilməlidir. Bu minimum normadır. Yəni, bundan artığını da verə bilərsən. Və yaxud məzuniyyət hüquqlarıdır. Bunların hamısını qanun bunların arasında bir pəncərə qoyur. Deyək ki, əmək stajına görə də məzuniyyət hüququnu götürsək, illər üzrə dəyişir. Yetkin yaşına çatmayan şəxslər üzrə, deyək ki, 16 yaşına kimi və 18 yaşına çatmış şəxslərin əmək məzuniyyəti müddəti dəyişir və bu normal qaydada yetkin yaşına çatmış şəxslərə verilən əmək məzuniyyətindən artıq olur. Yəni, bunların hamısını nəzərə almaq lazım. Əmək məcəlləsi qanunu minimum hədləri müəyyən edir. Aydındır. Səkinə xanım, baxın. Sizə valideyn müraciət etdiyidə ki, misal üçün, övladım istəyirəm burada təcrübə keçsin və ya məktəblər, belə deyək də, tədris müəssisələr müraciət etdiyidə. Mənə çox maraqlıdır. Artıq əməyin bölgüsü, indi əmək haqqını anladıq. İndi siz deyirsiniz ki, misal üçün, işləyirsə, bir uşaq çalışırsa, o təyin olmuş saat vaxtında çalışırsa, yəni o əmək haqqı niyə aşağı olmalıdır? Amma əməyin bölgüsü, burada artıq siz, belə deyək, fizioloji və psixoloji, belə deyək, inkişafını nəzərə alıbmı o əmək bölgüsü? Üçünü həyata keçirirsiniz, yoxsa necə keçir bu proses, necə tənzimlənir? Ümumiyyətlə, son illərdə bilirsiniz ki, hətta baxçalarda belə psixoloqlar var ki, bu psixoloji amillər daha çox bizi hansısa mənada görürsünüz ki, hər kəsən əvvələr biz yaxşı əməyə münasibətdə dəyişmələr, əvvələr deyək ki, hər kəsən uşağın alıb qucağına gəzdirirdi və narahat olmurdu ki, o 6 kiloluq nə isə uşaq qucağında da gəzir və 3 saatdır bunu gəzdirir. İndi hər kəsən 6 kiloluq bir kompüter gəzdirir və ya qulağında ancaq telefonla. Yəni, burada artıq kommunikasiya məsələləri tamamilə sıradan çıxır və işə götürən ilk öncə insanları yoxlamalı olur ki, bunun kommunikasiyası və disiplini nə qədər güclüdür? Aydındır. Əgər bu da bir problemdir, bu dəqiqə inanın Allaha ki, hər kəsən, yəni sahibkar mühiti bundan çox narahatdır. İkinci məsələ gəlir ki, valideyn çox da istəyir ki, 13 yaşında uşaq bunu etsin. Biz ona icazə verə bilmirik, çünki 15 yaşından əməyə cəlb oluna bilir. Üçüncü tərəf gəlirik ki, 15 yaşındadırsa, bunun fiziki hazırlıqları, psixoloji hazırlıqlarını yoxlamaq üçün müəssisə tərəfindən bu cəhd olunmalıdır. Yəni, hər bir şey yenə də qalır müəssisənin boynunda. Ona görə də hal-hazır ki, dövrdə gənclərin o işə yanaşmasında meyillər olsa da sahibkarlar çox yüksək dərəcədə cərmələr alacaqları üçün düşünürük ki, ona görə heç 15 yox, 18 yaşında olanları, hətta institutlara bayaqları dedi, institutlardan gəlmiş biz Təhsil Nazirliyi və Təhsil Agentliyinə də bu haqda 145 peşə üzrə qısa müddətdə, 6 ay müddətinə sahəvi asosiasiyalarda və ya qeyri-hökumət təşkilatlarında peşə ixtisasları üzrə sertifikatların verilməsinə də diqqətə artırılmasını təklif etmişik. 145 sahə var ki, burada 3 il müddətinə heç oxumaq lazım deyil və əmək müqavilələrini birbaşa Sosial Müdafiə Nazirliyinin qoyduğu hansı ki Vergilər Nazirliyi tərəfindən portala daxil edilmiş qaydalar var ki, bunu bütün sahibkarlar əzbərə bilməlidir ki, əgər bu yeni olan sahibkarlıq mühiti daha çox hansısa mənada bu haqda müariflənmirlər və biz bu meyilləri görürük ki, bu da istər-istəməz kadr potensialının aşağı düşməsinə, eyni zamanda müqavilələrin bağlanmamasına şübhə alınan məqamlara gətirir, çıxardır. Lakin o üzdən biz deyirik ki, ikinci kurslardan hətta institutlar
müəssisələrlə müqavilələri bağlayıb göndərsə daha müvafiqdir ki, həm kadr potensialı, işə düzəltmələr və onlar daha erkən mariflənənlər ki, harada müqaviləni necə bağlamalıdırlar, hansı işə getdikləri zaman necə özlərini aparsınlar, kommunikasiya məsələlərində də böyük problemlər olduqlarına görə, bəli, onlar elə bilirlər ki, hər kəs həm təzyiq eləyir bunları, işə götürən tərəfindən. Əslində elə deyil, onlar təzyiq eləyirlər. İşi bilmirlər, bunu Mayıs müəllim qeyd etdi və digər tərəfdən də bizim hər iki tərəfdaşlar bunu qeyd etdi ki, bəzən görürsən ki, sadəcə olaraq biz son illər apardığımız araşdırmalar nəticəsində görürük ki, 13-14 yaşında, 15 yaşında uşaqları artıq çox təzyiqlərlə işə götürməkdə artıq söhbət gedə bilməz. Əsas o, ora qədərdir ki, hansı ki 7 yaşına qədər, 12 yaşına qədər uşaqlar daha çox ailələr, cəmiyyət tərəfindən zorlanırlar və ağır işlərə məcbur olurlar. Çünki artıq o qədər sosial deyək ki, mexanizmlər hərəkətdədir ki, hər bir kəsən özünü müdafiə rıçaqlarından istifadə edir. Ona görə də mən verdiyiniz sualın cavabına belə qısa cavab verim ki, bizlər işə götürənlər isə, digər tərəf isə iş istəyənlərdir. Bunlara son zamanlar, son illər işə götürənlərin hüquqların qoruyan heç çox alət yoxdur. Biz dəfələrlə Sosial Müdafiə Nazirliyinə bu haqda öz bilgilərimizi göndərmişik ki, əgər işə götürəni, bir işçi işə gəlir, bəzən görürsən ki, biz çoxlu 46 bu illəri, 46-ya yaxın müraciət daxil olub ki, insanın həqiqətən də görürsən ki, qanında narkotik maddələr aşkar olunub, sürücüdür, filandır, işdən çıxarmaq istəyirsən, lakin çıxarda bilmirsən. O dərhal Sosial Müdafiə Nazirliyinə bir çox yerlərə, lakin bu halda işə götürən də artıq ucuna narahat olmağa başlayır. Bayaq dediyi kimi hər tərəflə, hətta 15 yaşında uşağı işə götürsə də, hər tərəfli onun öz tərəfindən suğurta mexanizmləri ki var, bunlara ya, aydın olsun deyə, yoxlamalar keçirildikdən sonra fiziki, sağlamlığı, onun insanlara münasibəti, psixoloji amillər olduqdan sonra onlarla saatlıq mı, aylıqlı müqavilələri bağlamağı özünə rəva bilir. Aydındır. Nurlan bəy, yenə də biz verilişimizin sonuna yaxınlaşırıq. Mən bayaq elə Mayıs müəllimə də sualı verdim. Etirazlar, misal üçün, əgər əməyə belə deyək, məcbur edilirsə bir yeni yetmə və ya bir uşaq etirazlarını bildirmək istəyirlər. Bunu hansı formada, bir vətəndaşımız da sorğuda misal üçün dedi ki, şahidi oluruq, amma qaynar xətt yoxdur. Yəni, hansı nömrəyə müraciət eləyə bilərlər və ya etirazını bildirən hər hansı bir uşaq kimə və necə müraciət eləyə bilər ki, yəni ona yardım göstərilsin? Qaynar xətt var. Bəli. Və bunu da hər kəs bilir. Yəni, negativ hallar aşkarlanarsa vətəndaşlar tərəfindən dərhal bu barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə. Bəli, 102 xidmətinə. Bəli, və Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki Polis Azərbaycanın Instagram, eləcə də Facebook səhifəsinə müraciət eləyə bilərlər və belə həssas məqamlarda digər bir cinayətlərə yol açmasın deyə bu müraciətlər də anonim qəbul olunur. Və təbii ki, qeyd etdiniz bu təhsil ocaqlarında bu tədbirlərlə bağlı. Cari ilin 11 ay ərzində 5700 belə bir tədbir keçirilib o təhsil ocaqlarında polis əməkdaşları tərəfindən. Yəni, bunun da təbii ki, faydası göz önündədir. Təbii ki, statistikalar da bunu göstərir. Amma bəzi hallarda görürük ki, negativ əməllər burada daha çox digər şəxslər tərəfindən bunun gizlədilməsidir, biganə yanaşılmasıdır. Və bəzi hallarda görürük ki, hətta valideynləri belə bilir ki, uşağı digər şəxs tərəfindən əməyə cəlb olunur. Bəli. Yəni, bu istəklə deyil, bu məcburi əməyə cəlb olunmaqla bağlıdır. Hətta burada bu məqamda valideynində susur. Aydındır. Aydındır. Hörmətli qonaqlarımız, biz verilişimizin sonuna çatdıq. Çox istəyərdim qısaca olaraq hər birinizdən bir tövsiyə eşidək. Buyurun, Rüfət bəy. Mən işə götürənlərə, ümumiyyətlə uşaq əməyindən istifadə edən şəxslərə yəni, tövsiyəm o olardı ki, qanunvericiliyə riayət edin, uşaqların hüquqlarını təmin edin. Uşaqları bu cür məcburi və icbari əməyə cəlb etməklə
siz onların həm fiziki, həm psixoloji, mənəvi inkişafını dayandırırsınız. Bu uşaqlar gələcəkdə bizim dövlətin təmsil edəcəklər. Onlar gələcəkdə bizim yerlərimizi tutacaqlar və onları layiqli vətəndaş kimi və bütün təminatları olan vətəndaş kimi böyüməsinin qarşısını almayın. Aydındır, çox sağ olun. Buyurun, Seymur bəy. Biz də buradan Dövlət Komitəsi adından vətəndaşlara və valideynlərə səslənirik ki, uşağının gələcəyini düşünən hər bir valideyn onun inkişafının təminatçısı olmaq istəyirsə, demək, uşağın bu formada, yəni əməyin istismarına cəlb edilməsinin qabağı alınması ilə bağlı tədbirlər görsün. Yetər ki, biz bu müddət ərzində, yəni, təbii ki, televiziyaya baxan insanları kifayət qədər bunun zərərli təsirlərindən məlumatlandırmış. Aydındır, buyurun Səkinə xanım. Mən gözəl bir misal var, el arası misaldır, bununla sonluq verəcəm. Deyir ki, bir uşaq gedir əvvəlcə qonşudan bir yumurta uğurluyur, gətirir anasına göstərir, anası deyir ki, hardan tapdın, deyir ki, o qonşunun götürdüm, gətirdim. Anası deyir ki, hə, çox sağ ol. İkinci dəfədə ikisini gətirir və belə-belə uşaq böyüyür. Sonunda məhkəmə kürsüsündə oturanda, ana da zalda, anan deyir ki, bir sözün varmı? Hakim soruşur, bir sözün varmı? Deyir ki, anamı istəyirəm. Ana gəlir, deyir ki, anam istərəm ki, dilin çıxarsın son sözümdə, dilindən öpüm. Çıxardır, anasının dilini dişləyir və beləliklə uşaq öz mesajını verir ki, vaxtında anam soruşur, hakim soruşur, niyə belə etdin? Deyir ki, anam əvvəl mən onu gətirəndə bir yumurtana mənə desəydi, etmə, mən onda bu kürsüdə oturmazdım. Bizim hər birimiz cəmiyyətin güzgüsüyük və vətəndaşlarımız olaraq bunlara diqqətlərimizi artırsaq, cəmiyyətə heç bu söz-söhbət də ola bilməz. Və hər kəsənə istərəm ki, öz övladının ilk öncə ailədə övlad dünyaya gətirirsə, birinci məsuliyyətini artırsın. Aydındır, çox sağ olun. Qısaca olaraq Şəbnəm xanım, çox az qaldırdınız. Mən də deyilən fikirlərlə qoşuluram. Yəni, hər bir valideyn öz övladının gələcəyini düşünməlidir birinci növbədə və bu hala yol verən insanlar, xüsusilə də əgər burada valideynlərdirsə, bir daha düşünməlidirlər ki, övladlarının gələcəklərini puç edirlər. Və Dövlət Komitəsi olaraq da hər zaman uşaqların yanındayıq, buna dəstək göstərir. Təşəkkür edirəm, Nurman bəy. Vətəndaşlar, bir yanaşmasınlar belə negativ hallara və belə faktlar aşkarlansa dərhal dövlət qurumlarına, müvafiq dövlət qurumlarına məlumat versinlər. Təşəkkür edirəm, uşaqlar bizim gələcəyimizdir. Ona görə də mütləq onlar müdafiə olunmalıdır, o cümlədən onların əməyin istismarını və mütləq marifləndirmə aparatlar cəmiyyətdə. Bu çox önəmlidir. Hər birinizə təşəkkürümü bildirirəm, hörmət tamaşaçılar. Bugünün uşağı gələcəyin valideynidir, qurucusudur, idarə edicisidir. Bu səbəbdən biz sağlam gələcək yetişdirməliyik və yəqin ki, hər bir uşağın ən böyük hüququ elə uşaqlığını yaşamaqdır. Gəlin bu uşaqlığı övladlarımıza verək, salamat qalın.